böhtan və yalan klan üçün əhəmiyyətli silahlardır. Din əxlaqından tamamilə uzaq olmaları bu insanların vicdanlarını istifadə etməmələrinə, utanma hisslərini də itirmələrinə səbəb olur. Bu səbəbdən özlərini qorumaq üçün qarşılarında olan insanları mərhəmətsizcə yox etməkdən, mümkün ola biləcək ən hiləgər taktikaları istifadə etməkdən çəkinməzlər. Allah Quranda inkar edənlərin şeytanın ilhamı ilə hərəkət etdiklərini bildirmişdir. Bəhs etdiyimiz taktikalar, yalanlar, böhtanlar da klan üzvlərinin şeytanın təlqinləri ilə istifadə etdikləri üsullardır. Ayələrdə bu şəkildə buyurulmuşdur. Qovulmuş şeytandan Allaha sığınıram. Onlar hər bir yalançıya və günahkara nazil olarlar. Şeytanlar vəhidən eşitdiklərini kahinlərə təlqin edirlər. Halbuki onların əksəriyyəti yalançıdır. Bu taktikaların böyük əksəriyyəti Quranda bildirilən keçmiş inkarçı qövümlərin də istifadə etdikləri üsullardır. Allah bu qövümlərin etdiklərindən bəzilərini bizə xəbər vermiş və bu tip quruluşların üsullarından xəbərdar etmişdir. Məsələn, Həzrət Yusif Peyğəmbərin həyatının izah edildiyi hekayədə Həzrət Yusifə verilən nemətlər qarşısında qısqanclığa qapılan qardaşlarının toplu olaraq hərəkətə keçdikləri və həsədləri səbəbiylə Həzrət Yusifin canına belə qəsd etdikləri bildirilmişdir. Həzrət Yusifin qardaşlarının zehniyyəti və davranışları qara klanın rəftar və üsullarının bir nümunəsidir. Həzrət Yusifin qardaşlarının Həzrət Yusif əleyhinə qurduqları plan Quranda bu şəkildə bildirilməkdədir. Qovulmuş şeytandan Allaha sığınıram. Bir vaxt onun qardaşları dedilər, biz bütöv bir dəstə olduğumuza baxmayaraq Yusif və onun doğma qardaşı atamıza bizdən daha sevimlidir. Aydın görünür ki, atamız aşkar bir yanlışlıq içindədir. Yusifi ya öldürün, ya da onu uzaq bir yerə aparıb atın ki, atanız ancaq sizə məhəbbət bəssəsin və bundan sonra siz əməli salihlərdən olarsınız. Həzrət Yusifin qardaşlarının Həzrət Yusifə qarşı bəslədikləri qısqanclığın təməlində atalarının Həzrət Yusifi özlərindən daha çox sevdiyini düşünmələri durur. Bu da onlarda klanın ən çox narahat olduğu bir vəziyyətə, imkanlarının azalacağı və mənfəətlərinin zədələnəcəyi qorxusuna səbəb olmuşdur. Bu vəziyyət qarşısında öz əksik ağılları ilə bir plan hazırlamışlar. Buna görə, əvvəlcə özlərini etibarlı insanlar kimi göstərib, atalarından Həzrət Yusifi özləri ilə birlikdə göndərməsi üçün icazə alacaqlar, daha sonra da əllərindən gələn hər şey etdikləri halda Həzrət Yusifi qorumağa güclərinin çatmadığını və bir qurdun Həzrət Yusifi alıb apardığını söyləyəcəklər. Bu planlarının həqiqi kimi görünməsi üçün saxta bir dəlil göstərməyi də unutmamışlar. Ayələrdə bu şəkildə buyurulur. Qovulmuş şeytandan Allaha sığınıram. Onlar axşam ağlaya-ağlaya atalarının yanına gəlib dedilər. Ey atamız, biz Yusifi əşyalarımızın yanında qoyub yarışmaq üçün getmişdik. Canavar da onu yedi. Əlbəttə biz doğru danışsaq da sən bizə inanan deyilsən. Qardaşları onun köynəyinə saxta qan ləkəsi sürtüb gətirdilər. Yaqub dedi, xeyr, sizi öz nəfsiniz bu işə vadar etmişdir. Mənə gözəl bir səbir gərəkdir. Söylədiklərinizin müqabilində Allahdan kömək diləmək lazımdır. Bu xain planı qurduqdan sonra ataları Həzrəti Yaqubu ağlayaraq gəlmələri və doğrunu söylədiklərində israr etmələri çox yaxşı rol oynadıqlarını göstərməkdədir. Bu tərz böhtan məqsədli aktyorluqlar klan üzvləri arasında da məşhurdur. Vicdan sahibi bir insanın yalan danışması mümkün deyil. Halbuki klanın bu iş üçün istifadə etdikləri insanlar ən böyük böhtanları böyük inandırıcılıq içində, hətta özlərini də buna inandıraraq ata bilər, bu böhtanın tələb etdiyi dramatik səhnələri rahatlıqla oynaya bilərlər. Klan üzvlərinin bir başqa xüsusiyyətləri də saxta dəlillər meydana gətirməkdir. Həzrət Yusifi, bir qurdun yediyi yalanını söyləyən qardaşları bu yalanlarını dəstəkləyə bilmək üçün üzərindən qan sürtülmüş bir köynəyi gətirmişlər və qarşıya qoyduqları bu saxta dəlil ilə inandırıcı olacaqlarını zənn etmişlər. Klan üzvlərinin ən böyük yanılmalarından biri də budur. Qurduqları saxta dəlillər ilə atdıqları böhtanların, uydurduqları yalanların təsirli olacağını zənn edərlər. Hətta özlərini buna ilə qapdırarlar ki, bir müddət sonra özləri də söylədikləri yalana inanar hala gələrlər. Halbuki nə yalan danışmaları, nə də yalanlarını dəstəkləyəcək uydurma dəlillər meydana gətirmələri həqiqəti dəyişdirməz. Həqiqət mütləq ortaya çıxar. Möminlər isə bu kimi tələlər qarşısında hər zaman olduğu kimi Allaha təvəkkül edərlər. Həzrət Yusif də ona qurulan tələlər qarşısında yalnız Rəbbimizə təvəkkül etmiş, Allah da ona belə vəhiy etmişdir.
qovulmuş şeytandan Allaha sığınıram. Sən onlara bu əməlləri barəsində gözləmədikləri bir halda xəbər verəcəksən. Həzrəti Yusif qardaşlarının ona atdığı quyudan yoldan keçən bir karvan vəsiləsi ilə xilas olmuş və daha sonra Misirli bir rəhbərin, vəzirin yanına yerləşmişdir. Həzrəti Yusif hekayəsində qara klanın üsullarını göstərən bir başqa nümunə də Həzrəti Yusifin yanında olan vəzirin arvadının Həzrəti Yusif əleyhinə qurmuş olduğu tələdir. Bu tələ klan üzvlərinin özlərini qorumaq üçün necə etinasız böhtanlar ata bildiklərini və dəstəkçiləri tərəfindən necə qorunmasını göstərməsi baxımından əhəmiyyətli bir nümunədir. Vəzirin arvadı Həzrəti Yusifin gözəlliyindən təsirlənib ona çirkin təkliflər etmişdir, Rəbbimizdən qorxub çəkinən Həzrəti Yusif isə bu təklifi qəti olaraq rədd etmişdir. Bu vəziyyət qarşısında qəzəblənən qadın Həzrəti Yusif əleyhinə böhtanlar atmışdır. Bu vəziyyət ayədə bu şəkildə xəbər verilmişdir. Qovulmuş şeytandan Allaha sığınıram. Evində qaldığı qadın onu yoldan çıxartmaq istədi və qapıları bağlayıb yanıma gəl dedi. O isə Allah uzaq eləsin. Axı sənin ərin mənim ağamdır, mənə yaxşı baxmışdır. Şübhəsiz ki, zalimlər nicat tapmazlar, dedi. Vəzirin bu hadisələri öyrənməsi üzərinə qadın dərhal yalana keçmiş, vəzir Yusifə böhtan atmışdır. Qovulmuş şeytandan Allaha sığınıram. Onlar bir-birini qabaqlamaq məqsədi ilə qapıya tərəf yürüdülər və qadın onun köynəyini arxadan cırdı. İkisi də qapının yanında qadının əri ilə rastlaşdı. Qadın dedi, sənin ailənə pislik etmək istəyinin cəzası zindana salınmaqdan və ya ağrılı-acılı bir əzabı düçar edilməkdən başqa nə ola bilər? Qadının Həzrəti Yusif üçün qurduğu tələ bununla da kifayətlənməmiş, bu hadisələrin xalq arasında yayılması ilə birlikdə qadın öz mənfəətlərini qoruya bilmək üçün Həzrəti Yusifin həbs edilməsini təmin etmişdir. Qəti dəlillər Həzrəti Yusifin günahsız, qadının isə günahkar olduğunu ispatlamasına baxmayaraq, Həzrəti Yusif cəmiyyətin qabaqcılları, yəni dövrün klanı tərəfindən həbsxanaya göndərilmişdir. Mövzu ilə əlaqədar ayələr bu şəkildədir. Qovulmuş şeytandan Allaha sığınıram. Yusif dedi, o məni yoldan çıxartmaq istəyirdi. Qadının ailəsindən olan bir şahid belə şahidlik etdi. Əgər onun köynəyi öndən cırılıbsa, qadın doğru deyir, o isə yalançılardandır. Yox, əgər onun köynəyi arxadan cırılıbsa, qadın yalan deyir, o isə doğru danışanlardandır. Qadının əri onun köynəyinin arxadan cırıldığını gördükdə, dedi, şübhəsiz ki, bu sizin qadın hilələrinizdəndir. Həqiqətən də sizin hiləniz böyükdür. Bu qədər dəlilləri gördükdən sonra yenə də onu bir müddət zindana salmaq qərarına gəldilər. Bu ayələrdə klan ilə əlaqədar əhəmiyyətli bir ədalət sistemi pozuqluğu da görünür. Dəlillər bir insanın günahsız olduğunu göstərsə də, sırf onu günahlandıranların haqqüləri və cəmiyyət içindəki mövqeləri səbəbiylə onu günahkar kimi qiymətləndirib həbsə ata bilməkdədirlər. Bu da bizlərə klan tərəfindən hədəf alınan insanların həqiqətdə günahkar olub olmadığının başa düşülməsi üçün həqiqi dəlillərə baxılması, bununla yanaşı klan haqqüyü və əleyhinə təbliğatlardan təsirlənməməsi lazım olduğunu göstərər. Həzrəti Yusif ilə əlaqədar ayələrdə də açıq şəkildə görüldüyü kimi, klan mənfəətlərinin zədələnməsindən bəhs edildiyində qaranlıq nizamlar qura bilməkdə, bu nizamları üçün saxta dəlillər meydana gətirə bilməkdə və böhtanları ilə günahsız insanları mərhəmətsizcə yox etməyə cürət edə bilməkdədir. Din əxlaqının yaşanmadığı cəmiyyətlərdə daha məşhur olmaq üzrə dövrümüzdə bir çox insan qaralamalara, böhtanlara, yalanlara məruz qalmaqda, günahsız insanlar bunların səbəbi ilə zərər görməkdədir. Qara klanın bu taktikalarını araşdırarkən üzərində dayanmaq gərəkən digər bir nöqtə də istifadə edilən üslubdur. Həzrəti Yusif hekayəsində də gördüyümüz kimi, hücum edərkən özünü günahsız kimi göstərmək bu insanların istifadə etdikləri əhəmiyyətli taktikadır. Bunun üçün lazım olsa, süni göz yaşları axıda bilər, sanki hücumu uğrayan özəriymiş kimi qışqırıqlar qopara bilər, cəmiyyəti yanıltmaq üçün təlqinlər edə bilərlər. Üslublarındakı tələsiklik və çirkin cəsarət dərhal diqqət çəkər. Bu cəsarətin səbəbi isə klanın digər üzvləri tərəfindən bir şəkildə dəstəkləniləcəklərindən əmin olmalarıdır. Necə ki, Həzrəti Yusif hekayəsində də görüldüyü kimi, vəzirin arvadının haqsız olduğu, konkret dəlillərlə ispat edilmiş olduğu halda cəmiyyətin qabaqcılları Həzrəti Yusifi həbs etmişlər və klanın mənfəətlərinə uyğun şəkildə davranmışlar. Həmçinin Quranda, keçmiş cəmiyyətlərdən verilən nümunələrdə klanın bir başqa xüsusiyyətinə daha diqqət çəkilmişdir. Bu da klan mənsublarının özlərindən çox əmin olmaları, hiləgər planlarının, əxlaqsızlıqlarının, cinayətlərinin ortaya çıxmayacağını sanmalarıdır.
Məsələn, tarixin ən azğın inkarçılarından biri olan Firon, dövrün qara kanının ən əhəmiyyətli nümayəndəsidir. Firon və onun kanı Həzrəti Musaya və iman edənlərə tələlər qurar, onlar əleyhinə planlar qurarkən zəfərin onların olacağına çox əmin idilər. Firon və ətrafının bu yanılması ayələrdə bu şəkildə bildirilmişdir. Qovulmuş şeytandan Allaha sığınıram. Firon şəhərlərə əsgərlər toplayanlar göndərdi. O dedi, bunlar kiçik bir dəstədir. Onlar bizi qəzəbləndirmişlər. Biz hamımız ayıq-sayıq olmalıyıq. Ancaq qovulmuş şeytandan Allaha sığınıram. Bəlkə aramız işlərə yol verənlər bizdən gizlənib özlərini xilas edəcəklərini zənn edirlər. Onlar nə yaratmaz düşüncələrə dalırlar. Ayəsi ilə də buyurulduğu kimi, pislik edənlərin yaxşılara qarşı qalib olması əsla mümkün deyil. Qara klan nizamını davam etdirmək üçün nə qədər səy göstərsə də, hansı qaranlıq yollara müraciət etsə də, sonda məğlub olmağa məhkumdur. Bu, Allahın dəyişməz qanunudur.